Gəncədə bədbəxt hadisə baş verib. Bakıdan Gəncəyə qohumları gilə qonaq gedən 5 yaşlı Hüseyn Cəfərli şokolad kağızının boğazında qalması şübhəsilə xəstəxanaya aparılıb. Həkim Anar Məmmədov bildirib ki, uşaq xəstəxanaya gətirilərkən oksigen çatışmazlığından rəngi göyərib. Reanimasyon tədbirləri aparılsa da heç bir nəticə verməyib və az yaşlı təəssüf ki, 20 dəqiqə sonra vəfat edib. Qeyd edək ki, Hüseyn Cəfərli vətən müharibəsində şəhidi Həmid Cəfərlinin övladıdır.